daşıyan ananın fəryadı ürəkləri dağladı. Bəs o, şəhid anası, iki oğlunu torpağa necə tapşırdı? Bu ürək dağlayan video görüntünü göz yaşları olmadan necə izləmək olar? Qardaşını da gətirdim yanına deyən ananın sözləri hər kəsin ürəyini parça-parça edib. Sosial şəbəkədə video görüntü etirazla qarşılanıb. Çünki bir oğlu şəhid olan ananın ikinci oğlu nədən şəhid olmalıdır və nədən hərbi xidmətə çağırılmalıdır deyə şərhlər yazılıb. Ben ha! Ne olacak? Ne olacak?